ritm bilmeyen musikçiler, rəqsləri, mahnıları tanımayanlar, bəstəkar mahnılarından xəbəri olmayan musikçiler. Ritm həyatdır, ritm saatdır, ritm dünyadır. Elə, deyəcəm, elə sənəsi var ki, xalq ritmini bilmir, ritmini susa bilmir. Biz xeyir iş istəyirik, toy istəyirik. Toy nə vaxtı? Yaxın ki, may ayında. May ayında. Ağbirçə analarımız, ağsaqqal atalarımızın Ramazanı mübarək olsun. Xalqımızın bu gözəl Ramazan bayramı, müqəddəs Ramazan bayramı mübarək eləsin. Allah Teala hər birimizi hidayət eləsin inşallah. Ramazan bayramınız mübarək olsun. Bye.
Ramazan abu havalı verilişimizin qonaqlarını istəyərdim, sevə-sevə təqdim edim. Azərbaycan Respublikasının xalq artisti Sadıq Zərbəliyev və məşhur klarnet ifaçısı Zahid Qubadlı bugün bizimlə bir yerdədir. Sadıq bəy, xoş gördük sizi. Bayramınız mübarək olsun, dişərli olsun evinizə, ocağınıza. Hamımızı xoş gördük. Müqəddəs Ramazan bayramımız mübarək olsun. Zahid, orucun qabılı olsun. Bacıoğlu, mən sənə bacıoğlu deyirəm. Həmi yaxşı sənəsən. Həm Allah adamsan. Bəli. Yəni göz qabağındadır. Sənətin də, özün də, özü aparmağın da. Amma bəzi bu musiqiçilər var. Zavanlar görsən ki, böyük kiçik yer gəlində bilmirlər. Bəli. Olmaz, olmaz. Musiqi nə deməkdir? Musiqi talantdır. Müğənninin ki Allah vericisidir, səsi var. Bəli. Musiqisinin də talantı var. Məsələn, ritim deyirik. Ritimdə mən dünya miqyası Zeynəb xanımı həmişə də özünə də deyirəm. Deyirəm ki, bu sənət üz Allah vergisidir. Zeynəb xanım stadionda oxuyardı 50 metrə, 60 metrə dayanardı kənarda. Mən onun çiyini ilə ritmini tutardım. Neçə də bunu televizə demişəm. Zeynəb xanım həyatında hələ fonoqrama nədir olmayıb. Bəli. Biz Amerikada olmuşuq, Yaponiyada olmuşuq, dünyanın neçə ölkəsində olmuşuq. Müğənnilərdən böyük hürmət elədiyin Könül Xasiyev, Allah ona şəfa versin. Böyük müğənnidir, böyük sənətkardır. Bunları gərək qiymətləndirmək lazımdır. Şükürlər olsun dövlətimizdən, xalqımızdan bunları qiymətləndirir. Bir az zamanlardan bəzilərin heç yer gələndə sənətdən də xəbərləri yoxdur. Amma belə danışırlar, belə danışmaq xoş olmaz. Sadıq bəy, ritim bilməyən musiqiçilər, bəstəkar mahnıları tanımayan musiqiçilər. Bəli. Bunlar bilirsiniz, toyda adi mahnı sifariş versən, mahnının adını bilmirlər. Bilmirlər. Bunlar Sadıq bəy harda öyrəniblər, hardan gəliblər? Belə bilirsiniz, çox acınacaqlı Sadıq bəy. Ritim bilməmək bilirsiniz nə deməkdir? Yəni musiqisi adıyla kör musiqisi. Ritimi bilməmək olar. Ritim həyatdır, ritim saatdır, ritim dünyadır. Elə deyəcəm elə gənə deyə. Elə sənəsi var ki, xalq qarşısını ritimi bilmir. Ritimi susa bilmir. Dəhşət, bəli, dəhşət. Hətta xalq artistidir. Bəli, olub xalq Bax, Sadıq bəy, bəs ümumiyyətlə necə olur o? Bax, insan, çünki insan işləyə-işləyə peşəkarlaşır da. Bu, bax, bu qədər işləyib, hətta gəlib ada kimi alıb. Necə öz üzərində işləmir bəs? O ritim qrupu var, natiq. Bəli. O qədər gözəl musiqisidir ki, siz məni kim oğlu olsun düz danışaram. O çalışıb, Alim Qasımovun yanında. Öz üzərində çalışıb, bəli. Ondan sonra Allah rəhmət eləsin, Həsən Ağaoğlu Salyanlı. O gözəl musiqisidir, talant idi. Çox adamların adını seçmək olar. Məsələn, Verənsi Avtandil Qarman ustası, Respublikan xalq artisti, Şöhrət Ordeni. İkinci Avtandil olmayacaq. Məsələn, mən bunu deməməyə ixtiyarım yoxdur. Olmaz. Əlbəttə. Bir adını seçdin, Gövhər xanım. Toylarda da olmuşu bunu. Həmi Mərd xanımdır. Həm iyi gözəl qarmasalar. Qalan qarmasalanlara Allah rəhmət etsin Aftalıva, ondan sonra xanlara kim dünyasını təşkil. Həqiqətən Avtandil bəy də sənətkardır. Avtandildan... Sadıq bəy, Avtandil bəylə soyuq münasibətləriniz var idi illər əvvəl. Avtandil bəylə soyuq münasibət olmayıb. Arada görsən ki, o şeytan olur, şeytan söz gəzdirən. Arada söz gəzdirən. Amma Avtandil, Allah rəhmət etsin, dünyasını dəyişəndə uşaqlar hamısı qaldılar belə məhdəl. Mən, bəli, bəli, mən gördüm, siz oradaydınız. Gözümdən yaş yanmırdı. Biz yaxşı dost olmuşuz. İndi Allah bağlarını saxlasın, nəvələrini saxlasın, o aydına can sağlığı versin, yoldaşı Zeyma xanıma. Avtandil böyük sənətkar idi. Çox böyük sənətkar idi. Yəni Avtandil təkrar olunmaz. Avtandil qarmasan. Və dünyasını dəyişənə kimi onun qarmon əlindən düşmədi. Avtandil o yaşda
toy çalırdı, yarım saat, bir saat, elə bilirsən ki, avtandının 50 yaşı var atmış. Yəni, sənət göz qabağında. Bəli, əlbəttə. Allah sizi var eləsin, Sadıq Allah bəy. Allah sağ olun, versin. Zahid bəy, xoş gəlmişsiniz. Allah oruc namazınızı qəbul eləsin. Çox sağ olun, Fərqanə xanım. Bayramınız mübarək olsun. Həm Allah sizdə həmişə var eləsin. Xalqımızın bayramını təbrik edirəm. Bizim müqəddəs Ramazan bayramıdır. Şükür Allaha ki, azad ölkəmizdə yaşayırıq, bütöv Azərbaycanda yaşayırıq, qalib ölkənin qalib vətəndaşlarıyıq. Allah cəmiz şəhətlərimizə rəhmət eləsin. Ali Baş Komandanımızı qorusun ki, bizə bu böyük sevinci bəxş etdilər. Bəli. Artıq bu illərin bütöv Azərbaycanıq. Azərbaycan heç vaxt belə güclü, qüdrətli olmamışdı. Mən belə düşünürəm. Şükür Allaha bir daha xalqımızı təbrik edirəm. Zahid bəy, bayram verilişində belə bayram abu havalı danışmaq lazımdır. Biz xeyir iş istəyirik, toy istəyirik. Toy nə vaxtı? Bu il Allah qoysa. Bu il, hətta. Zahid bəy, səsiniz gəlsin. İnşallah ki, daha heç bir problemimiz yoxdur. Mən Qubatlıdanam bilirsiniz. Mən həmişə deyirdim, Qubatlı alınsın mən. İnşallah, alə qurum. İnşallah. Nə vaxtı, nə vaxt, toy nə vaxtı? Yaxın ki, may ayında. May ayında. Ay, nə gözəl. May ayında inşallah gəlirik belə. Necə lazımdır iştirak edirik. Hə, Sadıq bəy. Sadıq bəy, bilirəm ki, orada qan eləyəcək. Hələ o şadlıq evində mən götürəcəm, inşallah keçəcəm. Mənə görə müəyyən də biraz şadlıq şəhərində yerlərin müdirləri, hörmətlilər. Zahidin anasına Allah can sağlığı versin. Amin, amin. Ramazan bayramı mübarək olsun. Hər dəfə deyirəm ki, bacı Allah qoysa. Bu illər Zahidin toyun eləcək. Hələ Zahid gilinin evində olanda Niyamətdin müəllim də dünya miqyaslı müğənnimiz. Bəli, dünya şöhrətlidir. Niyamətdin müəllim də gəl. Hələ bir Allah sizdə söz verdiniz ki, Allah qoysa inşallah yoldaşımla gələcəm. Allah qoysa. Biz də sizin balonuzun xeyir işində. İnşallah, inşallah. İndi Zahid maşallah Qubatlıdır. Qabaq Qubatsız idi. Ona görə də bəlkə də biraz saxlayırdı. Gözləyirdi. Allah Cənab prezidentimizə o qədər can sağlığı versin. Amin, amin inşallah. Mən biraz söz deyənəm, heç nədən də çəkinmirəm, qorxmuram. Bir dəfə də televizdə demişəm, Cənab prezidentin qadasını alım. O iki əsrdə olmayan işi atasının vəsiyyəti ilə, öz mərdliyi ilə, öz siyasəti ilə torpağımızı aldı. Bəli. Şükürlər olsun. Thank you.
yaxşı musiqiçinin enerjisini, gücünü nə tükədə bilər, nə susdura bilər yaxşı musiqiçini? Yaxşı musiqisini elə yaxşı musiqi. Yəni, yaxşı musiqisidir, yaxşı musiqiyə qulaq asır, biraz da ondan feziyab olur. Amma yaxşı musiqisi bir də görürsən ki, bir şadlıq şənliyə evində elə bir musiqi ifa olunur, az qalır, toydan dursun, çıxsın çöldə biraz deyansın. Yəni, sənət qohumbazlıq sevməz, musiqi qohumbazlıq sevməz. Sənət belədir ki, nə musiqi, nə idman, nə həkimlik. Qohumbazlıq sevməz. Bəli, əlbəttə, orada peşəkarlıq. Bəli, peşəkarlıq bəli. Orada mütləqdir. Bəli, bəli. Zahid bəy. Fərqanı xanım, düz buyurdunuz. Yaxşı musiqiçini nə tükədə bilər? Bu, yaxşı musiqiçilər, nətər deyim, bunlar o qədər həssas olurlar ki, bir acı bir söz, məsəl üçün, bir yersiz bir kəlmə insanı tükədə bilər. Və yaxud bu dəqiqə o qədər qeyri peşəkar bir ifaçılar deyim ki, bu sənətdən xəbər olmayanlar gəliblər bu sənətə. İnsan onları görəndə tükənir. Təsadüfən gəliblər, nə sənət yox, nə qabiliyyət yox, nə qanacaq yox, nə ədəb yox, nə ərkən yox. Səhnə mədəniyyəti, səhnə davranışı. Şey yox, necə deyim? İnanın ki, bax, bu boyda böyük sənətkardır da, Sadıq müəllim əsrin sənətkardır, belə deyək də bu. Bunu biz deməyirik, bizim heç mənə haqqımız çatmır da, sözün demiş bir sənətkardır. Oturmuşuq yanında, mən o qədər məsuliyyət hiss edirəm. Həm özümü, yəni, çox belə həm xoşbəxt hiss edirəm, həm də çox məsuliyyətli hiss edirəm. Bəli, əlbəttə. Böyük sənətkardır. Bizim üçün də şərəfdir. Bəli, baxmayaraq mən artıq 30 ildən yuxarıda mən bu sənətdəyəm. Mənim atam 50 ildən yuxarı Şərqi Zəngəzurda böyük el sənətkarı olubdur. Yürüb götürmüşük. Ancaq görürsünüz, təsadüfən gəliblər. Bilmirsən, nə işin sahibidir. Peşə məktəbdə qurtarmayıb bəlkə də. Nə bir sənəti yox, nə bir tərbiyəsizlik edirlər. Bəli, necə deyim, gəlir, keçir. Bir bax gör burada kimə əyləşib, kim oturub, içəri girirsən bir heç olmuyor, bir balaca oturub məsuliyyət hiss elə də. Yəni gəlib yazdırsan diski qoysan ora. Bu xalqa aldatmaq olmaz bu xalqa. Bu deyərdim ki, valla bu cinayətdir bu. Bir siz heç olmasa təsadüfdən gəlibsə, siz demişkən Zahid bəy, öz üzərində çalış, işlə, öyrən. Maşallah, bax bu tədbirlər işlə-işlə də insan nəyisə öyrənir də, ay Sadıq bəy. Bircə şey ancaq elə çalışırlar, Sadıq müəllim deyəri. Yəni ancaq o çox bilmişdi, sənət qalır qıraqda, sənətdən başqa hər şey. Ümumiyyətlə, bəzilərini düşündürən ancaq maddiyyatdır. Ancaq maddiyyat, inanın ki, o qədər belə qeyri bir peşəkar deyim, belə, mən belə deyərim ki, mənəviyyətsizlikdir, nəyə görə deyirəm. Bu sənət elə bir şeydir ki, xalqın sərvətidir, milli musiqimizdir bu. Buna sərvə vurmaq olmaz. Get başqa bir işlə məşğul ol. Məsəl üçün, o qədər işlər var ki, demokratik bir ölkədə yaşayırıq, get başqa bir sahədə çalış, biznes fəaliyyəti ilə məşğul ol. Amma bu sənətin istedad ya var, ya yoxdur bu. Bu nətər deyimi, ya olmalı, ya yoxsa o deyil, quyuya su döyməklə quyudası olan deyil ki.
Sadık Bey, gözə nəzərə necə inanırsınız? Mən onların hamısına inanıram. Çünki görmüşəm. Var. Göz nəzər var. Görmüşəm. Adını çəkmirəm. Bir nəfər müğənni o vaxtı mən Allah rəhmət etsin qəni cənnətli yerlə mənim fəxr ad verəndə biz sanatoriya döydük Mərdəkanda. Mənim də qolumda qızıl saat var idi. And olsun Allah, qızıl saatı biz də gedirik abet eləməyə. Onun var ki, əlim bir yuvanda belə qızıl saatın ağrəvi qırıldı, düşdü, itdi. Ondan da qabaq məhəb eləmişdi. Bəh. Əcəb saatdır. Saat nədir? 5-6 manat almışdım sumdan onu vermaqdan 97-ci ildə. Sonra həmən adam. Morvazların yanında belə deyəmiş, mən də əyağım sonra, mənim əyağım balazadır, 43-44-41-dir. Birincə çay sürüb gəldi, birdən belə deyib, əcəb boyunla buxunun əyəqqabını da təzə almışam, sundan 100 manata, zahid, Allah'a and olsun. Əyəqqabı mənə dedi, hay yenəsən, axşam da Gülistanda toydaydıq, Fırtın Həsən vardı, onun qardaşının toydu. Bir tər gəldim, maşını sürdüm, gəldim Gülistana. Gülistanda da Naxçıvan cəmaatı oturur, indi adamlar var, mən oradan yaşdakı istəyəm, görüşməlim, durur geri görüşəmədim. Hamı gedəndən sonra getdim evə, əhqabını əlimdə götürdüm. Getdim əhqabının içində duxu töktüm, atqalon, traynı atqalon deyirlər. Atqalon doldu 3 cür, 4 cür, səhər gəldi, o da bir misal var, deyir adam gözə söz demir. Dedim, sənin nə tər gözün var, sən nə şərəfsiz adamsan. Yəni belə şeylər var, var, göz də var, nəzər də var, adam var, əyəqi adamın qabağına çıxanda gedi işavanda olmur. Adam var, adamın qabağına çıxır, işavanda olur. Belə şeylər hamısı var. Var, mən inanıram. Thank you.
Hal-hazırda musiqi aləmində hansı boşluqlar var? O boşluqları bax nə ilə doldurmaq olar? Bir sənətkar kimi bax fikirləriniz maraqlıdır. Musiqi aləmində boşluqlar, yəni şükürlər olsun ki 30 il, 40 il bundan qabaq açığı deyək bu dərəcədə də musiqi yox idi. Bu dərəcədə cavanlarda artım yox idi. İndi şükürlər olsun muğamımızla Mehriban xanımın rəhbərliyi ilə muğamımızla o şey dünya tanıyır. Ondan sonra musiqiçilər, musiqi ifa edənlər artım çoxdur. Həqiqi çoxdur. Cavanlar var bu saat məsəl Allahın dostum. O da bax bir EKA mənim tələbəmdir. Görürsən nə tələbəni görür biraz mənə hörmət edir, çəkinir. Nə tər musiqi ifa edir. O da mənim üçün çox gözəl təsir bağışlayır. Cavanlarımız var. Nə tər tar çalırlar. Nə tər kamança çalırlar. Nə tər klarnet ifa edirlər. Nə tər zurna balaban. Çox yaxşı, çox yaxşı. Bəli, bəli. Artımımız yaxşıdır. Düşmanın gözü çıxır, dosta sevinir. Hətta baxıram, bax o çalğılarda EKA biraz belə qalxmaq istəyir musiqilərdə belə. Sadıq bəy, bilmirəm, orada fikir verdiniz yoxsa yox. Zahid bəy. Sadıq bəyin bir baxışı bax belə, bir baxışla EKA yenidən belə. Yəni bu özü də bir qabiliyyətdir, bu özü də bir qanacaqdır, bu özü də bir səhnə mədəniyyəti, səhnə davranışıdır. Siz elə bilirsiniz ki, Sadıq hər tələbələrdə yoxdur ya, bax bu qabiliyyət. Bu, yəni ümumiyyətlə elə bilirlər ki, nə olsun sən yaxşı ifa edirsən, amma bilirsiniz necə də orada böyüyə də yol vermək lazımdır. Çox sağ ol, eləsi var mənim tələbəm deyil. Allahın dostu, sual verirlər ki, sizi kimlər öyrətdi? Deyir Sadıq Zərbəli mənim müəllimim olub belə. Mən də belə deyir yox, mənim müəllimim Sadıq olub müəllim. Gəlirəm kollektivin içində elə dururlar, elə hürmət, izzətlə. Bəli, əlbəttə. 90%. Thank you.
Bayramımız mübarek olsun. Xalqımızın gözəl günü mübarek olsun. Ramazan bayramımız, müqəddəs bayramımız mübarek olsun. Siz də çox sağ olun ki, Fərqanə xanım. Məni dəvət elədiniz. Zahid müəllimdən gəldim.
Allah hamımızdan razı olsun, bayramımız mübarek olsun. Allah çok sizi sağ olun, çok var olun. Sağ olun, var olun. Zahid Bey, Allah oruç namazınızı kabul etsin. Teşekkürümü bildirirəm, var olasınız, geldiğinizə görə. İnşallah Qubadlıya gəlirik çəkilişə. Mütləq Qubadlıya gedirik. Mən bir şey qeyd edeyim, onu mən özümə borç bilirəm. Mən sizi həqiqətən kəşf elədim, belə şifayı tanıyırdım. Bəli. Verilişlərdən, planlan, ancaq indi insanla əyani şəkildə görüşəndən sonra, onun nəyə qadir olduğunu görəndən sonra insan o insanın dəyərini bilir və qiymət verir. Ona görə də sizə Allah var eləsin ki, həmi bir xanım kimi gözəl xanımsınız, həmi bir vətəndaş kimi bayaq o kadar arxa söhbət edirdim, çox böyük bir mövqeyiniz var, insanın mövqeyi olmalıdır, dövləti dövlətçilik sevən bir xanımsınız. Bəli, bəli. Və bizim milli musiqimizin xidmət edirsiniz, ən vacib olan odur ki, yəni elə sənətkarlar var ki, götürək ki, o biri televiziya kanalları deyək, onları müəyyən vaxt unudurlar. Amma mən sizin yaradıcılığınızla, yəni tanış olunda baxıram ki, elə sənətkarları çağırıb üzə çıxartmasınız ki, həqiqətən sənətkardırlar, ancaq o biraz samahdan uzaqdırlar. Bəli, reklam olmayan, üzə çıxa bilmirlər, müəyyən səbəblərdən. Bunun da hamısını səbəbkarı sizsiniz ki, dəvət elədiniz, onlar da cəmaat görür, xalq görür. Bəli. Bu xalqın sərvətidir bu musiqi. İnsan, Allah rəhmət eləsin, Aftan Dilə, Sadıq Məlimə can sağlığı versin. Bu köçüb gedir dünyadan, amma qalan nə qalır? Milli sərbətimiz üçün qalan o lent yazılar, bayaq deyirsiniz Sadıq müəllim, tələbələrimiz əlbəttə bütün Qoşanağra ifaçılarının hamısı Sadıq müəllim tələbəsidir, nəyə görə deyirəm. Bu kişi Qoşanağranı gör, hansı zirviyə qaldırıbdır? Xalq arzısı adalı, prezident əqaçısı, inşallah yaxında da şöhrət ordeni. Yəni bunun hamısını yəni bu kişi eləyibdir. O cümlədən siz bu işləri göstərməklə, xalqa çəkib göstərməklə bir daha həmin mədəniyyətimizi yaxşı şəkildə aşılayırsınız. Həm də ki, o unudulmuş bəzi sənətkar. O gün baxıram Əlizadayı, rəhmətli ustad Əlizad əmi klarnet ifaçısı. Dəvət eləmişsiniz. Baxdım, o kövrəldi məmi. Həm də sizə çox sağ ol deyirəm. Bir daha ki, bu cür bu sənətkarları yaddan çıxartmırsınız. Həmişə var olasınız. Sizin inşallah ki, övladınızın Tamela xanım oldu. 10 toyunu inşallah. İki övladı, qız oxla. Allah hər kəsin xoşbəxt eləsin. Var olasınız. Həmişə. Xalqımızın da bir daha Ramazan bayramı mübarək olsun. Var olun. İmanları kamil olsun inşallah. Amin, amin inşallah. Allah Taala sizin də oruc namazınızı qəbul etsin. Bilirəm ki, ibadət əhlisiniz. Allah ürəyinizə görə versin. Belə əziz tamaşaçılar, bu biz idik. Mən Fərqanə Gülağa qızıyla. Allah sizin də oruc namazınızı qəbul etsin. Mən də xalqımızı ürəkdən təbrik edirəm. Ramazan bayramınız mübarək olsun. Sağ olun, salamat qalın.